İşə qəbul olmaq üçün müraciət etmək istədikdə sizdən CV tələb olunur. CV-nizin göz oxşayan və diqqət cəlb edici olması olduqca vacibdir. Əgər siz də professional və müasir dizaynlı CV hazırlamaq istəyirsinizsə, bizə müraciət edə bilərsiniz. Bütün müasir standartlara cavab verən professional görünümlü CV-lərin hazırlanması yalnız cvrezum.az Instagram səhifəsində. Qiymətlər isə çox münasibdir. Link açıqlama bölməsində. Qoç, pis gün deyil, amma ehtiyatlı olmağı tələb edən bir gündür. Uğur kazanmak için şans var, ancak səhvlər istisna değil. Onlardan kaçmak için kararları özünüz verin. Xırda detallara dikkat yetirin. Lazımsız risklerden çekinmeye çalışın. Səhər düşünceleriniz işlere yönelecek. Daha sonra şəxsi hayat ve başkaları ile münasibetler gündeme gelecek. Sevdiklerinize itibar edin. Ürəyinizde olanları söylemekten çekinmeyin. Gün ortadan sonra maliyyə məsələləri üçün yaxşıdır. Gələcək satın almalar barədə düşünə bilərsiniz. Bir neçə variant arasından ən yaxşısını seçməyi bacaracaqsınız. Buğa, işgüzar danışıqlar səmərəli olacaq. İş yerlərinin dəyişdirilməsi və ya uzun müddətli əməkdaşlığa başlamaqla bağlı məsələləri nəhayət həll etmək mümkündür. Nüfuzlu insanlarla görüşmək və ya əvvəllər münasibət qurduğunuz insanlarla təkrarən bir araya gəlmək şansınız olacaq. Bir çox insanlarla rahat münasibət qurmağı bacaracaqsınız. Gün ortadan sonra nağd pul gəliri və yaxşı sövdələşmələr vəd olunur. Xüsusilə böyük alışverişə vaxt ayırmaq daha yaxşıdır. Axşam vaxtlarında xoş xəbər alacaqsınız. Əkizlər, ulduzlar sizin tərəfinizdədir. Şanslı təsadüflər gözlənilir. Dərhal həyata keçirməyə başlaya biləcəyiniz mükəmməl fikirlər ortaya çıxacaq. Özünüzü yaxşı bir lider kimi göstərəcəksiniz. Həm fikirlərdən ibarət bir qrup toplaya biləcəksiniz. Heç bir mükafat verməsəniz belə, insanlar sizi dəstəkləyəcəklər. Birlikdə işləmək dostluq və ya romantik münasibətlərin bünövrəsini qoya bilər. İntuisiyanız düzgün qərarlar verməyinizdə sizə kömək edəcək. Axşam köhnə bir hobbinizi xatırlamaq üçün uyğun bir zamandır. Yenidən parlaq duyğular verəcək. Xərçəng, gün qətiyyətli hərəkət etməkdənsə düşünmək üçün daha uyğundur. Öz hisslərinizi çözməyə çalışın. Bu, gələcəkdə bir çox problem və səhvlərdən qaçmağa kömək edəcək. Peşəkar planları nəzərdən keçirməyə dəyər. Hansı sahədə uğur qazana biləcəyinizi başa düşəcəksiniz. Kiçik pul gəliriniz ola bilər. Satın almalar, hətta planlaşdırılmamış alışveriş də uğurlu olacaq. Ev işləri görmək yaxşıdır. Darıxdırıcı olmayacaq. Başınızdan xoşa gəlməz düşüncələri çıxarmağa kömək edəcəklər. Şir, son vaxtlar sizi ciddi şəkildə narahat edən bir çox məsələlər uğurla həll olunacaq. İndi nə qədər qarışıq və ya bir mənalı olmasına baxmayaraq mövcud vəziyyəti düzgün qiymətləndirə biləcəksiniz. İrəliyə doğru hərəkətlərinizə mani olan illüziyalardan asanlıqla və ağrısız bir şəkildə ayrılmağı bacaracaqsınız. Faydalı məlumatlar əldə etmək şansını qaçırmayın. Bunun tezliklə lazımlı olacağını başa düşəcəksiniz. Bugün bir çoxları sizi daha yaxından tanımaq istəyəcəklər. Qız, gün olduqca pis başlaya bilər, amma buna görə üzülməyin. Müsbət tendensiyaların təsiri hər keçən saat artacaq. Geniş miqyaslı və mürəkkəb layihələr, vacib işlər götürə bilərsiniz. Dərhal olmasa da müvəffəqiyyət qazanacaqsınız. Təsəvvürünüzü sərbəst buraxın, sözlərinizin və hərəkətlərinizin başqalarına qəribə görünəcəyindən qorxmayın. Ulduzlar səmimi olmaqdan qorxmayanları himayə edir. Günün ikinci yarısı yaradıcılıq üçün son dərəcə əlverişli bir zamandır. Axşam saatlarında dostlarınızla yaxın zamanda həyata keçirəcəyiniz yeni fikirlər ortaya qoya bilərsiniz. Tərəzi, səhər saatlarında çətinliklər yarana bilər, ancaq onları tez bir zamanda yoluna qoyacaqsınız. Nə qədər irəliləsəniz, işlər daha yaxşı gedəcək. Əgər hər hansı bir çətinlik yaranarsa, özünüzü itirməyin, geri çəkilməyin. Öz yolunuzla getməyə davam edin. Mübahisələr, potensial iş ortaqları ilə görüşlər üçün uyğun bir gündür. Hər hansı bir konkret qərar vermək üçün hələ tezdir. Vəziyyəti aydınlaşdırmaq üçün biraz vaxt lazımdır. Axşam saatları yaxşı təsadüflər, xoş sürprizlər və xoş xəbərlər vəd edir. Sevdiyiniz insanla söhbət və romantik bir görüş üçün uyğun vaxtdır. Əqrəb, öz gücünüzə güvənirsinizsə, kənardan kömək və başqalarının dəstəyini gözləməyin. Gün səmərəli olacaq. Üstünlüyünüzü göstərməyə çalışmayın və uğurları sizin qədər əhəmiyyətli olmayanlara yuxarıdan aşağı baxmayın. Dostluq və səmimiyyət sizi daha cəlb edici edir. Həmkarlarınız, tanışlarınız və sevdiklərinizlə yaxşı münasibətlər qurmağınıza kömək edir. Əvvəllər sizi aşağı qiymətləndirən insanlar fikirlərini dəyişəcək,
hörmət və rəğbətə layiq olduğunuzu başa düşəcəklər. Birisi ilə uzun küsürlükdən sonra barışmağınız mümkündür. Oxatan, günün birinci yarısı xoşa gələndir. Ünsiyyət üçün əlverişli zamandır. Başqa insanların problemləri ilə maraqlanırsınız. Onlar da eyni şəkildə cavab verməyə çalışırlar. Çox müsbət emosiyalar verəcək dostluq və romantik münasibətlərin başlanğıcı gözlənilir. Gün ortadan sonra daha çətin olacaq. Dərhal həllini tələb edən problemlər yarana bilər. Bəzi planları dəyişdirməli olacaqsınız və buna görə qanınız qaralacaq. Ancaq narahat olmağa ciddi səbəb yoxdur. Çətinliklərin öhdəsindən mükəmməl gələcəksiniz. Hədəflərinizə mütləq çatacaqsınız. Oğlaq, problemlər yaranarsa bu sizin günahınız deyil, başqaları səhv edir və siz başqalarının səhvlərini düzəltməlisiniz. Bu yorucu fəaliyyət faydasız görünə bilər, ancaq sizə çox şey öyrədəcək və dəyərli təcrübə qazanacaqsınız. Nağd pul gəliri mümkündür. Sevdiyiniz insanla fikir ayrılıqları ola bilər. Günün sonunda münasibətlərdə harmoniyanı bərpa etmək mümkün olacaq. Ancaq bu öz-özünə olmayacaq, səy göstərməlisiniz. Bir çox oğlaqlar əvvəllər hansı səhvləri etdiklərini başa düşəcək və onları təkrarlamaqdan qaçmağın yolunu tapacaqlar. Dolça, asan bir gün deyil. Problemlər qəfildən ortaya çıxır və bunlarla özünüz məşğul olmalısınız. Bütün cavabları dərhal tapa bilməyəcəksiniz. Səbirli olun və işə başlamağa tələsməyin. İşgüzar danışıqlarda diqqətli olmalısınız. Hər hansı bir ciddi məsələni müzakirə etməzdən əvvəl çaşqınlıqdan qaçmaq üçün mümkün qədər çox məlumat toplamağa çalışın. Günün emosional fonu qeyri-sabitdir, ancaq sevdikləriniz hər şeydə sizə dəstək olacaq. Balıqlar, gözəl gündür. Qarşınıza hansı məqsədi qoysanız ona çatmaq asan olacaq. Bürcün bir çox nümayəndələri böyük fikirlərə və cəsarətli yaradıcılıq planlarına sahib olacaqlar. Əvvəlcə bunları tək başına tətbiq etməli olacaqsınız. Amma tezliklə sizə kömək edən insanlar olacaq və bunu tamamilə təmənnasız edəcəklər. Dostluq və ya romantik bir hekayənin başlanğıcı ola bilər. Burada hadisələr sürətlə inkişaf edəcək. İlk baxışda sevgi də gözlənilir. Ürəyinizə etibar edə bilərsiniz. Düzgün qərar verəcək. Qoç, yaxşı nəticələr gözləmədiyiniz işiniz uğurlu olacaq. Ehtimal ki, gəliriniz olacaq. Sevgidə bəxtinizin gətirəcəyi bir gündür. Sevdiyiniz şəxsi görüşə çağıra bilərsiniz. Onun rəğbətini qazanacaqsınız. Buğa, yorucu və çətin bir gündür. Yaranmış situasiya ümid verici heç nə vəd etməyəcək. Bürcün bəzi nümayəndələri yaşca böyük olan qohumlarla mübahisə edəcəklər. Şəxsi müstəvidə ciddi problemləriniz olacaq. Diqqətli olun. Əkizlər, maliyyə itkiləri büdcənizi yenidən nəzərdən keçirməyi tələb edəcək. Səhhətiniz yaxşı olmayacaq. Ehtimal ki, günorta əhvalınız körlanacaq. Amma axşam saatları daha xoş keçəcək. Sizi narahat edən məsələləri yaxınlarınızla paylaşa bilərsiniz. Xərçəng, intellektual məşğuliyyət, xarici dil öyrənmək, elmi tədqiqat işləri üçün əlverişli zamandır. Teatra getmək üçün də əlverişli gündür. Romantik gəzinti, görüşün yaxşı keçəcəyi gözlənilir. Partnyorunuz sizi bir kəlmədən anlayacaq. Şir, ulduzlar əminliklə bildirirlər ki, bugün bəxtiniz mütləq gətirəcək. Möhtəşəm plan qura bilərsiniz, çünki onun reallaşacağına ümidi var. Şəxsi müstəvidə də yaxşılığa doğru dəyişikliklər olacaq. Bürcün bəzi nümayəndələrini sevgi etirafları gözləyir. Qız, çox darıxacaqsınız. Ətrafınızdakılar da sizi şənləndirə bilməyəcəklər. Hissləriniz sizi idarə edəcək. Bugün sizinlə ünsiyyətdə olan adamın səbirli olması lazımdır. Tez-tez mənasız söhbətlərə görə mübahisələrə girişəcəksiniz. Kefinizi pozmamağa, özünüzü ələ almağa çalışın. Tərəzi, riskə getməsəniz, gününüz yaxşı keçər. Sizə ən yaxın insan çətin duruma düşə bilər. Yardımınıza ehtiyacı ola bilər. Hətta nələrisə itirsəniz belə ona kömək etməyə tələsin. Əyləncəyə pul xərcləməyin. Ondansa evə aid zəruri olanları alın. Əqrəb, çətin bir gündür. Bir sıra çətin işlərin həlli sizi gözləyir. Yorulduğunuzu hiss etsəniz də istirahət etməyə imkan verməyəcəklər. Ehtimal ki, köhnə dostlarla aranızda mübahisələr yaşanacaq. Oxatan, uğurlu bir gündür. Fəal istirahətə ehtiyacınız var. Yaxınlarınızı xoş sürprizlərlə sevindirin. Onlarla birlikdə vaxt keçirin. Ehtimal ki, daşınmaz əmlakla bağlı alqı-satqı işləriniz sərfəli qiymətə başa gələcək. Oğlaq, işləriniz heç də gözlədiyiniz kimi getməyə bilər. Bir tərəfdə diqqətinizə ehtiyacı olanlar gözləyir. Digər tərəfdə də görüləsi xeyli işlər var. Ehtimal ki, köməyinizə çatacaqlar. Ancaq dadınıza işlərin əsas hissəsini görəndən sonra çatacaqlar. Dolça, günün əvvəlindən bəxtiniz gətirməyəcək. Çətin ki, günün sonuna qədər vəziyyət dəyişsin. Yolda xoşa gəlməz anlar yaşayacağınız ehtimal edilir. Diqqətli olun.
ən yaxın adamınızla aranızda elə bir qorxunç mübahisə yaşanacaq ki, siz bir anlık münasibətləri qırmaq qərarına gələcəksiniz. Balıqlar, günorta gözəllik salonunu ziyaret edə bilərsiniz. İmiclə bağlı uğurlu eksperimentləriniz olacaq. Günün ikinci yarısında yaradıcılık işləri ilə məşğul ola bilərsiniz. Parlaq ideyalarınız olacaq ki, nəticədə gəlir götürə bilərsiniz.